Ermənistanın baş naziri Nikol Paşinyan mayın 22-sində ölkə parlamentində hökumət saatında çıxış edib. Yerli medianın məlumatına görə, Paşinyan çıxışı zamanı həmçinin vətən naminə Tavuş, müxalif hərəkatının lideri, Tavuş yeparxiyasının rəhbəri Baqrat Qastanyanın açıqlamalarından birinə də toxunub. Belə ki, Qastanyan həmin fikirlərində lideri olduğu hərəkatın gözlənilməzliklərə aid olduğunu, bunların müqabilində isə vətən və ölkə əldə edə biləcəklərini iddia edib. Paşinyanın sözlərinə görə, gözlənilməzliklər hərəkatı edirik deyən şəxslər birbaşa olaraq dövlətçilik, müstəqillik, suverenlik və vətəndaşlıq əleyhinə hallara yol açırlar. Onlar İrəvanın mərkəzində kafedə əyləşərək qarşı xəyal etmək istəyirlər. Amma onlar bununla İrəvanı itirəcəklər. Real Ermənistanla tarixi Ermənistan arasında fərq budur. İstəyirlər ki, insanlar real qafanda əyləşərək Zəngilanı arzulasınlar. Onlar bununla real Ermənistanı və real qafanı itirəcəklər. Real Ermənistan gələcəyə yönəlib, konkretdir. Biz real sərhədini bilirik.